İktidar partiyasının, Aksakallar Şurası'nın üzvü deyir ki, bu parlament saxta parlament. Yəni bu parlamenti artıq iktidarın özü, iktidar partiyasının özü bu parlamente etimad göstermir. Ne dedi? Özünü bırakan parlament. Dedi demedi. Ve bunu deyən adam o parlamentte 70 üzvü olan partiyanın Aksakallar Şurası'nın üzvüdür. Düzdü? Bəli. Yəni bəs niyə cavabı verilmir? Demek ki doğrudan da bu parlament nədir? Saxta parlamentdir, özünü bırakmış parlamentdir, xalqdan xəbəri olmayan parlamentdir, xalq üçün danışmayan parlamentdir. Bir iki dəfə Tahir Kərimli danışdı, sonra yazığın başına oynaşdılar, sonra da getdi dinozavrına şiir dedi. Abi ya kimə deyirsən? Deməli Orxan İmanov deyir ki, salam Zahir bəy və Tural bəy, sual vermək istəyirəm. Niyə biz haqqımızı tələb edəndə bizə müxalifətçi damğası vurulur? Yox, müxalifətçi bir damğa deyil. Yəni tamaşaçı belə deyil. Bilirsiniz, belədir də, biz insanları qorxudurlar. İnsan deyir, qardaş, mən siyasətə qarışmıram, amma mənim suyumu niyə baha qiymətə verirsən? İşığımı niyə baha qiymətə verirsən? Qazımı niyə baha qiymətə? O da bu müxalifətçi və yaxud da ki, bu terrorçu müxalifətçi filan bunu tut. Kardeş bu xalq elə olacaq. Gərək xalq bu məsələlərdə aktiv olsun Zahir bəy, dəstək versin. Deməli Tural bəy, bir məqama da toxunmaq istəyirəm. Bu günlərdə bax vətəndaşlar o tır sürücülərə etiraz edirlər də. Adamları tutdular məhkəmə qərarı ilə də həbs elədilər. O nə olur? Bir üçünə inzibati həbs verdilər. Yəni onlar sutqalıq deyirlər el arasında. Bəli. Amma birinə də o təşkilatçının şirkətin rəisinə də cinayet şahsları 233-cü maddə, mənim de o maddə ilə həbs eləmişdir. Kütləvi ixtişaşlar, nə bilim, düzənin pozulması filan bir şey. Niyə? Haqqını tələb edir. Biz bir il bundan qabaq, mən dünən dedim efirdə, baxın elə sizin verişdə də demişdim, əvəz bəyin də verişində demişdim. Bax bu tır problemini mənə 721 nəfərin imzasından şikayət ərizəsi daxil olun. 721 nəfərin, yəni bu işlə məşğul olan, ki bizə o nəqliyyat blanklarını vermirlər. 20 manat da onun qiyməti. Rəsmi şəkildə mən gedib 20 manatımı ödəməliyəm. Elə bilin ki, yük daşıması icazəsiz. Da elə bilin ölkələr arası. Vermirlər deyir. Bizdən deyir o vaxt hələ səhv eləmirsə 300 dollar, 300-500 dollar arası istəyirlər hər o kağıza görə. Ancaq öz şirkətlərinə verirlər. İndi adam gelib deyir ki, qardaş, necə ola bilər? Baxın, bu blankları, bu buraxılış vərəqələrini verən idarənin, rəisinin adına transport şirkəti var. Qardaşı həmin o nəqliyyat şirkətinin direktorudur. Bu adamı necə o vəzifədə oturtmaq olar? Adam necə obyektiv ola bilər Zahir bəy? Qardaşına verməyib sənə mənə verəcək. Ona görə tır maşınları, yük maşınları da saxlayır orada ki, qardaş, məhsulumuz zay oldu da icazəni ver aparaq. Biz bunu deyəndə deyirlər, yox, bunlar nazirlikləri qaralayıblar, nə gömrük komitəsini qaralayıblar. Bu da gömrük komitəsi. Nə yaxşı qaça-qaça gəldiniz, baxdınız ki, nədir, nə deyil. Niyə kömək eləmirsiniz insanlara? Niyə yardım eləmirsiniz? Nədir bu yetimlər? İndi olmaz elə gələk ancaq bu iktidardakıların qohum əqrabasından olmalıdır ki, şirkət sahibi olsun, balaca bir transport şirkəti olsun. Baxın, hamısına nəqliyyat bular, daşımacılıq bular, ixrac bular, nə bilim istehsalat bular, pomidor bular, xiyar bular, neft bular, qaz bular. Qardaş, bu millət nə ilə dolansın? Millət ev satırdı, evini alırdı Zarbi, evini satırdı. Bir ev alırdı, biraz orasını burasını düzəldi, üstündə 5-10 min qoyub satırdı. Belə deyək də o aradakı xeyirlə bir-iki il dolanırdı. Oturdular fikirləşdə bunu neyniyək? Aha qərar çıxartdı. 5 ildən az o evdə yaşamışsansa sən evi satanda gəlir vergisi verəcəksən. Allah Allah. Ya bax mən evimi satmaq üçün dövlətə gəlir vergisi verməliyəm. Niyə qardaş? 5 ildən az yaşamışamsa. Mən evi aldım. Sabah işim çıxdı, nəyimsə çıxdı satıram. Mən niyə vergi verməliyəm ona görə? Düzdür ya yox. Bu nə məntiqdir? Özə bilirsiniz də onu da şəhərləri də bölüblər. Yəni Azərbaycanın ərazilərini belə mərkəz, kənar, Bakının məsəl üçün o vergi Bakının mərkəzində bir qiymətdir, biraz kənarında başqa qiymət. Vətəni niyə siz bölmüsünüz belə hissələrə? Yəni mərkəzdə yaşayan pulumu çoxdur, qıraqda yaşayanın puluma. Yəni bu ayrı seçkilik konstitusiyada ziddir. Vergi o, nə varsa, baxın indi yetim cəmaat biraz oradan buradan taksi sürür, biri Bolt sürür, biri filan eləyir, Uber sürür, başlarını dolandırır. İndi oturub fikirləşiblər ki, bunları necə eləyək ki, bunlardan da pul alaq, bunları da sistemi oturdaq, bunların da bir gəlir mənbəyin əllərindən alaq. İnsanlar harada bir işıq
var bir belə deyə o iynə dəliyindən bir işıq düşür. Ora o dəqiqə 100% görmüsüz deputat deyir ki, bu yenə deyirəm, mən indi şəxslərini qoydum qurağa. Deputat deyir ki, biz uşaq pulu versək bundan su istifadə eləyəcəklər, uşaq doğacaqlar. Arzu Nağıyev deyirəm. Ayıb deyim. Yəni mən Arzu bəyə hörmətimiz var, amma bu söz deyil axı. Amma bu nə sözdür? Yəni sən əksinə o belə deyək, su istifadə eləməsi üçün pul verirsən də. Yaxşı, yeni uşaqlar doğulmasın, başa düşdü, istəmirsiniz. Amma bu olan uşaqların böyüməsi üçün uşaq pulu lazımdır. Vallahi ayrılan 100 manatla heç ev heyvanı saxlamaq olmaz, o ki qala uşaq saxlayasan. Yox, ev heyvanları daha bahalıdır. Nə danışırsan? Yəni bax bu məsələlər gələndə başlayırlar dünyada baş verən pandemiya, pandemiya nəticəsində iqtisadi böhran, bunun nəticəsində Azərbaycana dəyən ziyan və biz uşaq pulu verə bilmərik. Amma mənasız hər il Formula 1 yarışlarına kimə lazımdır o Formula 1? Heç kimə lazımdır. Neçə milyon ziyanı kimdir onun biletini alan? 1500-ə, 2000-ə kimdir bileti alıb gedir ona baxan?